Şamaxının Qaravəli kəndində yaşayış evləri sürüşməyə məruz qalıb. Vəziyyətdən narahat olan sakinlər köçürülmələrini tələb edirlər. Əməkdaşlarımız sözü gedən kənddə olub, sakinlərin şikayətlərini dinləyiblər. Şamaxının Qaravəli kəndində bizim 18 sot həyət yanaş sahəmiz var. 18 sot həyət yanaş sahəmiz 2011-ci ilin aprel ayının 10-undan bəri sürüşür gedir. 3 sot, 4 sot həyət yanaş sahəmiz qalıb. Kənddə bir neçə il əvvəl baş verən torpaq sürüşməsi Teyyub Nağıyev kimi bir çox kənd sakininə ciddi ziyan vurub. İri torpaq laylarının qoparaq üzü aşağı hərəkət etməsi meyvə ağacları ilə yanaşı həyət yanı və əkin sahələrini belə yararsız hala gətirib. Üstəlik yaşayış evlərində əmələ gələn çatlar da bir yandan cəmaatı təşvişə salıb. Bizim 18 sot həyət yanımız var idi. Sürüşdü getdi məsəlçün, qalan 2 sot həyətimiz, yaxşı ağaçlarımız var idi, meyvə ağaçlarımız, yerimiz, damımız, daşımız hamısı sürüşdü getdi. Qalan 2 sot elə o həyət yanımızdı. Öyümüzdə də çatlar əmələ gəlibdi. Evimiz sürüşmə zonasına çox yaxın bir yerdədir. Sürüşmə zonasında qəzalı bir vəziyyətə düşdü. Uçqundakı tamam yaxınlıqda da bir 5-10 metr arası var. Sakinlərin dediyinə görə qonşuluqda evi sürüşmədən zərər çəkən ailələr köçürülsə də onlarla bağlı hələ də qərar qəbul edilməyib. Mövcud vəziyyətlə bağlı Şamaxı rayon icra hakimiyyətinin mövqeyi isə belə oldu. Həm şəhər ərazisindən də 5-6 kəndimizdə bu sürüşmə halları mövcuddur. Bununla bağlı biz vətəndaşlar fərdi şəkildə və eyni zamanda icra hakimiyyəti olaraq biz də müvafiq qurumlara müraciət eləmişik. Qurumlar da eyni şəkildə gəlib əraziyə baxış getirirlər, müəyyən aktlar tərtib olunmuş. Bununla da bağlı yəqin ki, yaxın vaxtlarda da lazımi qərarların veriləcəyi gözlənilir. Sakinlər bu qərarın verilməsini düz 12 ildir ki gözləyir. Lap bir müddətdə səbr edərlər. Amma sürüşmə gözləmir axı. Rəşad Rəşidov, Tərlan Salahov, Aysən Ələkbərova, İTV Xəbər, Şamaxı.